Həzara üçüncü dəfə gəlir bu Suriyəyə, bunlara raketlə atəşə tuturlar, nə bilim, orada sonra Rus qüvvələrlə nəsə, bu qalır. 25 mart 2016-cı ildə Zara Suriyada keçirilən hərbi əməliyyatlar zamanı, bu maraqlı bir detaldır. Rusiya Federasiyasının silahlı qüvvələri tərəfindən ona verilən xüsusi tapşırıqların öhdəsindən uğurla gəldiyinə görə Rusiya Federasiyası Müdafiə Nazirliyi tərəfindən Suriyada hərbi əməliyyatların iştirakçısı medalı ilə təltif olunur. Yəni, söhbət ondan gelir ki, ona hansı xüsus tapşırıq verilmişdir ki, adam ancaq konsert verir. Düzdür. Yəni, biz belə bilirik ki, bu adam oxuyandır, adam müğənnidir, aktrisadır, gəlib indi oxuyub, düzdür. Bu hansı xüsusi tapşırığı yerini yetirmişdi ki, buna Rusiya Müdafiə Nazirliyi, hansı ki Rusiya Müdafiə Nazirliyində 8, yəni böyük medal və orden, belə deyə, mükafatların ən böyüyü, elə bir ən böyüyü də öyülmü, böyüklərdən biri də budur, bu medaldır. Ki, Suriyada hərbi əməliyyatların iştirakçısı. Yox, bu Rusiya Müdafiə Nazirinin, bu da sənə deyəcəm, yəni 30 noyabr 2015-ci ildə 732 sayılı əmri ilə təsis olunub bu medal. Bu medal. Amma sonradan 2017-ci il 14 dekabrda 777 sayılı əmri ilə bir də o əlavələr olub da buna. Bu medal kimlərə verilir? Bu medal konkret verilir Rusiya Silahlı Qüvvələrinin hərbi və mülki personalına. Hərbi və mülki personalına, yəni küçədən keçənə yox. Medal Rusiya Silahlı Qüvvələrinin hərbi və mülki personalına, Suriyada keçirilən əməliyyatlarda fərqlənən, səy və cəsarət nümayiş etdirən, Suriyadakı hərbi əməliyyatlara rəhbərliyi uğurla həyata keçirməyi bacaran, yəni bacarıqlı adam, sonra Suriyada keçirilən hərbi əməliyyatlarda böyük sərmayə və əmək sərf eləyən şəxslərə tərtib və təqdim olunur. Adamlar çağırılır, yüksək səviyyədə medalın vəsiqəsi təqdim olunur, medal verilir. Medalda sol tərəfdən asırlar, nəsə o indi uzun dərə şeylərdir. Söhbət nədən gedir? Bu adam Rusiyanın Müdafiə Nazirliyindən Suriyada xüsusi tapşırıq yerini yetirdiyinə görə medal alıb. Və onun hələ oradakı çıxışlarından mən deyə bilmərəm, bunu araşdırsınlar da ki, ondan sonra Suriya erməniləri hansı addımlar atıblar, nələr olub, nələr baş verib, mən olan hamısını indi durub araşdırmalı deyiləm, çünki bunu xüsusi xidmət orqanları var, araşdırsınlar da. Ancaq mənim indi bildiyim bu qədərdir ki, adamın Suriyada döyüşlərdə döyüş tapşırığını fakt yerinə, xüsusi tapşırıq da belə deyək, yerini yetirdiyinə görə medal alıb. Tək medalları da bu deyil. Ümumiyyətlə bu qızın Rusiya Federasiyası tərəfindən tək medalı budur. Mən sayımdır. 2016-cı ildə əməkdar artist, düzdür. Ondan sonra Daxili İşlər Nazirliyi Rusiya Federasiyasının 2011-ci ildə 65 il hüquqi Rusiyanın Daxili İşlər Nazirliyində hüquqi xidmətə görə medal veriblər buna. Adamın yaşı haradan atıb tutsun, 83 təvəllüd deyə, amma aldığı medallara bax. 2017-ci ildə Rusiya Federasiyası və UNESCO-nın əlaqələrində də belə deyə, əməkdaşlığı çərçivəsində çox böyük işlər gördüyünə görə bir dənə medal alıb. Bunları verib buna Daxili İşlər Nazirliyi Rusiya Federasiyasına. Ondan sonra Müdafiə Nazirliyi. Müdafiə Naziri 2016-cı ildə, dedim də, o Suriyada hərbi o əməliyyatlarda iştirakçı kimi adama medal verib. Ondan sonra Federal Služba Bezopasnosti, FSB deyirlər, Rusiyanın Federal Təhlükəsizlik Xidməti, adamlar buna 2009-cu ildə 3 dəfə premiya verirlər, premiya, pul mükafatı, başa düşsən, və adını da qoyublar ki, musiqi nə bilim, nə, bir mahnı oxumuşdu, bu Eta Prosta Vayna, bu sadəcə müharibə, bu mahnısına görə 3 dəfə premiya alıb FSB-dən. 2009-cu ildə Zaveruy Dobra, belə, güyə inam və xeyrxahlıq, Kemerovski oblastdan alıb, medal alıb. Sonra 2015-ci ildə Bakıotnı Zvanya Nəmzasılıcını Arçib Qaraçayev Çirkeski, onu dedim. Bu adamın mükafatları,
nə bilim nələri, nələri, nələri. Qarşı bu adam, bu adam sıradan bir müğənni deyil. Sıradan bir müğənni deyil. Bu küçədən hələ belə-belə nəsə anlayan, nə bilim, belə də gəldi, oxudu, getdi. Bunu təhlükəsizlik orqanları əslində çox diqqətlə araşdırmalıdır. Çünki adam müdafiə, əgər Rusiyanın Şayqodan bu adam medal alıb, Şayqodan. O hansı təşkilatdır? Müdafiə Nazirliyindədir. Şeyqodur, Şayqodur, Şayqadır, nədir o? Müdafiə Nazirliyindən Suriyada iştirak elədiyi o əməliyyatlarda xüsusi tapşırıqları uğurla yerinə yetirdiyinə görə bu qız medallar alıb. Özsən, yəni bunun... bir şey də deyim. Zara Azərbaycana gəldi, bu xəbəri böyütdülər, düzdür. Və dalıca bir nəyə xəbər deyərdilər ki, Zara Azərbaycana gəlmir. Sonra Təşkilat Komitəsi izah eləmək istədi ki, yox, bu tolerantlıqdır, ona görə belə. Mən sənə bir nəyə söz deyim. Əslində, mənim öz şəxsi fikrim belədir. Söhbət Zaranın gəlməyi, gedməyidir. Onsuz 30 min erməni yaşayırdı, Zara gələ də bilərdi, gedə də bilərdi. Bu qədər ermənilər gəlib konkret yaşayırlar ki, məsələ bundadır ki, diqqəti Zaranın üstünə çəkirlər. Zaranın konsertinə 45 min bilet satılır, düzdür. Bu biletləri kimlər alır? Düzdür, tək Zara üçün almayıblar. Amma Zaranın konserti, belə, həmin konsertə, Ujava 2018, o konsertdə mənim fikrimcə belədir ki, bilirsən necədir, adam Suriyaya gəyib konsert verib, xüsusi tapşırıq yerini yetiribsə, adam Azərbaycana gəlib konsert verib. Yəni də eyni ilə əmin xüsusi tapşırıqlardan hansısa yerini yetirə bilər. Düşünürsən ki, cəhsus kimi gəlir? Özü gəlməsə də, diqqətimizi onun üstünə çəkib, başqa cəhsusları soxa bilərlər o ölkəyə. Bir çox şeylər dedik əslində. İndi qaldı ki, Zaranın gəlib gedməyi bu, belə deyək, dövlətdə oturan adamlar, Xarici İşlər Nazirliyi, bizim Müdafiə Nazirliyi, kəşfiyyatımız, əks kəşfiyyatımız mənim fikrimcə diqqətlə maraqlanmalıdır. Çünki adam 3 dəfə Suriyaya gəyib bir dəyə medal alıb. İndi də Azərbaycana gəlmək istədi. Və Suriyada da ermənilər var idi, biz bildik ki, Azərbaycanda da var. Bəlkə mən nə bilirəm ki, bəlkə elə bu bir dəyə oxuyanda, adamın anadan olandan bu tərəfə tarixçəsinə baxırsan, siyasi mahnılarla, siyasi mahnıları qadağan olan bəstəkarla, zadla, belə bir sənəcə düz həyat yaşamaydı. Bizdən beş bətər, belə düzgün yolda, məsciddə böyüməyibir bu qız. O birinci dəfə ərə gedəndə pravoslavlığı qəbul edib. Yeri gəlmiş yana, onu da deyim, ərinin təkidi ilə. Azərbaycanda hansı mahnılar oxuyacaqdı, onunla bağlı? Hələ onu deməyiblər ki, mən bilməyəm də, yəni bəlkə də deyiblər, amma mən bilmirəm hansı repertuarım nədən ibarətdir, onu bilmirəm. Onunla bağlı. Yəni adətən, ümumiyyətlə, mən belə köhnə adamlardan eşitmişəm. Adətən, kəşfiyyatlarda bir-birlərinə parol, məlumat ötürmək mahnılarla o qədər olub ki. Yəni, bunu yəqin ki, diqqətdə saxlayacaqlar, dövlətində. İndi bizim bilsən necədə, adımız çıxıb ki, biz bölgədəyik. Bunlar paytaxtda oturanlar var da, belə böyüklər deyək. Görəmin, araşdırın da bunları. Bu Zaranın kimliyinə daha çox diqqət ayırmaq lazımdır. Kim onun gəlib-gəlməməyi problemdir. Bizim problemimiz onun kimliyindədir. Gör, kim gəlir. Başa düşürsən, hələ-bələ sıradan bir adam gəlmir. Sıradan, küçədən adam gəlmir. Adam Müdafiə Nazirliyindən, Federal Təhlükəsizlik Xidmətindən, Daxili İşlər Nazirliyindən Rusiyanın dəfələrlə mükafat alan adamdır. Yəni, bu özü böyük bir söz deməkdir. Məsələ Zaranın gəlib gəlməməyi dögül. Mən əsas məsələni ona gətirirəm ki, Zara bir müğənnidir, belə deyək. Amma Zara şəxsiyyəti baxanda, müğənnidən daha çox bu adam siyasətlə, siyasi işlərdə, həm casusluq, uzatlıq, bundan hər şey çıxa bilər. Çünki adam Müdafiə Nazirliyinin xüsusi tapşırığını yerinə yetiribsə, bu adam deməli elə belə müğənnidir. Belə prosta alıb o qalib, belnəyə, bayubay, belə oxumur. Yəqin bəlkə elə bizə bayubay deyir, bəlkə başqa şeylər deyəcəklər. Məsələ budur. Əsas diqqəti ora çatdırmaq istəyirəm. Zaranın şəxsiyyətinə, şəxsiyyəti kimdir? Adamın 3 yaşından, 5 yaşından bu tərəfə ancaq publiçiniyyətdir, belə deyə maceradır bu qız. 2 dəfə ərdə olub, ərləri də heç biri hələ belə balaca uşaqlar deyil, biri qubernatorun oğludur, Sankt Peterburgun, o birisi Moskvanın tip departamentinin rəhbəridir, hələ belə adamlar deyil. Ailəsindən də, ikinci ailəsindən də Müdafiə Nazirliyində oturub durduğu adama görə ayrılıb. Başqa şeylər də var, amma bu qədər bəs də şəxsi həyatı mənliyi deyilmək, şəxsi həyatından nə daha şimdir? Tutaq ki, bunu haradasa nə isə, nə fəlsə, nə isə
xəyanət eləyib eləməyib olar. Mən yəni o rol oynamır Azərbaycan. Çünki Azərbaycan şəhər budur ki, bu adam sıradan bir müğənni deyil. Çox. Bu adam sıradan müğənni deyil. Mükafat alıb, medal alıb. Medal.